Günlərin bir günü Həzrəti Musa Tur dağına tərəf yol alırdı. O yolda bir çobanla qarşılaşır. Çoban əllərini göyə qaldıraraq Allaha çox səmimi və saf şəkildə belə dua edirdi. Ey göylərin və yerin Allahı, bütün qoyun quzum sənə qurban olsun. Gəl mənə qonaq ol, sənə süd, doğramac verim, saçını darıyım, sənə dəllik olum, hətta sənin saçını bitdən sirkədən təmizləyim. Musa Peyğəmbər bu sözləri görərək qəzəblənir. Çünki onun təbliğ etdiyi şəriətdə Allahı belə sözlərlə məth eləmək düzgün deyildi. O, çobana qəzəblənərək belə deyir. Ey çoban, sən kafir oldun. Bu nə sözlərdir danışırsan? Məgər Allah insandır ki, sənə qonaq olsun? O, yemək içməkdən pak və uzaqdır. Və sənin bu sözlərin bütün göyləri və yeri titrədir. Peyğəmbərin bu cür sərt sözlərindən çoban çox məyus olur. Çobanı susturduqdan sonra Həzrəti Musa Tur dağında duaya durur. Elə bu zaman göylərdən nagahan və ilahi bir xitab gəlir. Tanrı buyurur: Ey Musa, heç Peyğəmbərə yaraşarmı qulu öz sahibindən ayırsın? Sən bəndəmi məndən ayırdın. Sənin vəzifən bu deyildi. Səid Əzim Şirvaninin Rəbiül Ətfal əsərindən olan bu hekayənin sonunda müəllif bizə xatırladır ki, sən hansı sözlərlə, hansı ifadələrlə Allaha ibadət edirsən et, yetər ki, şükür edən bir bəndə ol. Allah bütün dilləri, qəlbindən keçən bütün pıçıltıları bilir. Səmimi qəlbdən edilən hər bir dua Allah üçün ən gözəl sözlərdir. Arif ol, hər lisanə ol dana. Halə bax, qalə baxma, ya Musa. Yəni ki, arif ol, hər dili başa düş, hər dilin mahiyyətini anla. Amma sözdə deyilənlərə yox, hala və ürəyin səmimiyyətinə bax.